Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Meyxanaçı müğənni Samirə Yusuf kızı açıqlaması ilə diqqət çəkib. Global Net bildirir ki, müğənni kızının tezliklə ailə quracağı xəbərinin müjdəsini verib. Tarixin bir günü proqramının qonağı olan meyxanaçı may ayının 30-u bu xeyir işin baş tutacağını açıqlayıb. Məlum olub ki, bəyin anası xalq artistidir. Sözü gedən açıqlamanı təqdim edirik.